Ha, ne var? Ha. Papağı çıxardım Röya. Ya papağı çıxardım. Sürət 59 km saat. Bravo. Şimdi biraz sürəti qaldır. Elə mi? Hə, yaxşı. Royal, o nədir Royal? Nədir o? Maşın, deyəmə maşın. Qaqa, qapını ört da zəhmət olmasa, ay qaqaş. Qapını örtün da. İç, iç qutar, iç hamısı. Yes, sir. How was it?